Cavit ve Mehmet'in. Hem kohumu hem de komşu. Niye koymurdun evde oturma? Vallahi o yanlış məlumatdır. O deyir ki, uşağımla gezme. Belə biçmasın, magazin məndir, yol məndir. Mən çıxıram magazin ağzına. Hı. Yola. Gəlməsin. Gəlir yanma. Niyə gəlir çağırırdın qapına? 22 yaşında cavan oğlana nətər mən 5 dənə 3 dənə oğlanın içində deyim ki, çünki mənim özümə deyədim ki, ondan hara əl çəkirəm. Öz statusuna qoyulmuşdu, prostu ki, özü deyildi da. Elə belə adi internet şəkliydi. Aha. Qoyulmuşdu ki, bir təpik, bir kəndir, bir təpik, xırıltı səsi, xoşbəxtlik. Həqiqətən də o elə bir status yazmışdı. Ana deyir ki, statusu yazanda sizin yanınızda olur. Xeyr xan, 9-a qalmış yazılıb. Mənim yanımdan 9-un yarısı aralanıb, telefonuna da baxa bilərsiniz. Bir qız istəyirmiş. Bəli. Düzdür? Bəli. Qız ifadə verib? Qız ifadə verib, amma o telefonda olan yazışmaya uyğun ifadə verib, düz. Necə yəni telefonda? Ki, hə, uşaq mənə görə öldürüb özün. Belə olub, belə olub. Qızın qapısına elçi getmişdiniz? Bəli, getmişdim. Verdilər qızı? Nə hə demədi, nə yox demədi. Dedi, uşağın məktəb oxuyur, ondan sonra hə yox deyə bilərəm. Sonra siz oğlunuza nə dediniz? Oğluma dedim, bala, bax, bu vəziyyətdə deyirlər. Dedim, amma bir də ora elçi getməzsən, hə, telefonla zəng eləyəcək, soruşacaq, razı olsa verəcək, razı olmasa, qız deyir, qoşulub qaçacam səyini. Ay, sağ ol. Bəli. Yəni, verməsən, mənimlə getməsən, qızım mənə almasan, neynəyəcəm özümə? And olsun Allaha ki, bir kəlmə söz deməyib. Yəni, bu qızın dərdindən dəli olmuşdur. Belə deyil. Ölən 4 gündə kimi kəfi yox idi ki, qızı verirlər, qızı verirlər. Düşmənçiliyiniz var bu ailələrdə. Yaxşı, onda bu adamlar niyə durduqları yerdə məhəbbəti öldürsün? Bu plandır. Hansı plan? Oğlunuz zəngin idi. Pulu var idi, səbəb nədir? Səbəb odur ki, o olur ki, o 400 manat pul ortaya çıxanda olur. Səbəb olur ki, 400 manata görə bir insanı öldürərlər. Səbəb olur ki, bu qarşısında 120-130 baş heyvanı vardır. Aa, məhəbbətin. Bəli. Gözümüzün. Bunlar da yaxşı yolda deyil. Onlar məşğul, başqa şeylə məşğul olurdu. Qanımdan da analiz götürə bilərsiniz, məndə elə bir şey yox. Çağırın fetal genetik mərkəzin mütəxəssislərini, bu iki şəxsin, ikisinin də qanlarını yoxlatdıracağım.